Samuxda şəhid ailəsinin evi yanıb. Eyni ünvanda müxtəlif vaxtlarda ard-arda 3 -arda dəfə yanğının qeydə alınması hadisənin qəsdlə törədilmə ehtimalını yaradır. Zərər çəkən tərəf israrla cinayətkarın tapılmasını, asayiş keçişçiləri isə hadisə ilə bağlı araşdırma aparıldığını bildirir. Samux rayonunun Ziyadlı kənd sakini İlhamə Namazova'ya məxsus ev yanıb. Gecə saatlarında baş verən hadisə zamanı evin bir otağı içərisində olan yataq dəsti və digər əşyalarla birlikdə yarasız hala düşüb. Alovdan tez xəbər tutan ev sahibləri yanğının ətraf ərazilərə yayılmasının qarşısını alıb. Ev sahibi iddia edir ki, yanğın qəsdlə törədilib, çünki bir müddət əvvəl ailəyə məxsus təsərrüfatda da yanğın qeydə alınıb. Zərərçəkən əvvəlki hadisələrin təsadüfən olduğunu güman etdiyindən hüquq mühafizə orqanlarına məlumat verməyib. Ancaq bir müddət sonra gecə saatlarında evində eyni hal təkrarlandıqdan sonra Samux rayon polis şöbəsinə müraciət edilib. Şöbə əməkdaşları hadisə yerinə baxış keçiriblər. Zərərçəkən İlhamə Namazova deyir ki, mən bunu qəsd görürəm, düşmənçilikdə görürəm. Bu düşmənçilik deyilsə, insan diridir yandırmaq nə deməkdir? Gecə saat 1 idi, mən də yatıb dın bacım da yatardı nə olardı bizim axırımız evin içərisində ham yanardı ev sahibi İlhamə Namazova 1993-cü ildə Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olan Xəqani Fətixulliyevin həyat yoldaşıdır Samux rayon polis şöbəsindən verilən məlumata görə hadisə ilə bağlı araşdırma aparılır hələlik faktla bağlı şübhəli kimi saxlanılan yoxdur Tüstünü yenə görəmədim Onun üzərsə sulu dəsma qoyanda baxdım ki ev yanır uşuq tüstün içində çıxır qara əybəcər tüstü çıxırdı qara qırmızı tüstü çıxırdı Elə yürüdük su sel onu, onu elədik, qalxdı, gəldi, bu elə dipajımın oğlu qaldı gəldi. Keçirdik. Bu düşmancalıq deyilsa da. Elə mən də saat 1 idi. Mən də yatardım, bacım da yatardı. O gətir tillüflər monitor olmalıydı. Elə yanamı yanırdı evin içində. Bu düşmancalıq deyilsa da, bu qəsd deyilsa da, insanın diridir yandırmaq nə deməkdir?